Salam, hörmətli izləyicilərimiz, hörmətli vətəndaşlarımız. Nida canlı əvvəlcədən də elan verdiyimiz kimi Nida canlı rubrikası efirdədir. Təqdimatçılar mən Ülvi Həsənli və Turqut Qəmbər Nida Vətəndaş Hərəkatının idarəyyətinin üzvləridir. Biz qısa bir müddət əvvəl belə bir qərara gəldik ki, Nidanın səhifəsindən və sosial medianın resurslarından istifadə edərək həm vətəndaşlarımızın məlumatlanması, həm Azərbaycandakı hökumətin yaratdığı informasiya blokadasından çıxmaq üçün bu vasitələrdən istifadə edək. Bildiyiniz kimi artıq hökumətin blokladığı saytların sayı artmaqdadır. Ən müstəqil media qurumları bloklanıb. Və ona görə də həm vətəndaşlarımızı məlumatlandırmaq üçün, həm də Nida Vətəndaş Hərəkatı olaraq öz fikirlərimizi sizlərə çatdırmaq üçün, sizin suallarınıza cavab vermək üçün biz bu rubrikaya başlayırıq. Bizim bu günlərim 3 əsas mövzumuz olacaq. Birinci mövzu Sovetski adlanan ərazidə məscidlərin sökülməsi məsələsidir. İkinci məsələ Türkiyədə baş verən sonuncu referendum məsələsi və üçüncü məsələ İlham Əliyevlə Rus jurnalist Savalyovun müsahibəsi haqqında danışacaq. Birinci mövzunu Turqut Qəmbər başlayacaqdı və yekunda siz suallarınızı bizə yaza bilərsiniz və o suallar ətrafında da biz fikirlərimizi sevindirəcəyik. Hamınızı xoş gördük dostlar. Onu da qeyd edeyim ki, əlavə edeyim ki, bu icmal proqramlar təxminən 2 həftədən bir, ayda 2 dəfə, ayda 3 dəfə, yəni mövzuların yığılmasından asılı olaraq qarşınızda olacaq. Ülvin də qeyd elədiyi kimi birinci mövzu Hacı Cavad məscidinin sökülməsinə cəhdlə bağlı yaranan problemdir. Bildiyiniz kimi, keçən həftən əvvəlində hakimiyyət bu məscidi sökməyə cəhd eləmişdi və yerli icra qurumları artıq bu söküntüyə başlamaq istəyəndə yerli cəmaatın və inanclı insanların etirazı nəticəsində bu məsələ təxirə düşmüşdü. Bu məsələdə ilk növbədə nəyi qeyd eləmək lazımdır? Bu, Hacı Cavad məscidi 20-ci əsrin əvvəllərində tikilibdir və məhz bu hakimiyyət tərəfindən tarixi abidələr siyahısına daxil edilib. Bu bir. İkincisi, bu inanclı insanların etiqad evidir və ona görə bu tipli yerlərin belə rahatlıqla, heç bir ictimai müzakirə aparılmadan, inanclı insanlarla məsləhətləşmədən, belə kobud formada onun dağıdılmasına cəhd yol verilməzdi. Çünki hal-hazırda ölkədə vəziyyət zaten gərgindir. İnsanların maddi rifah səviyyəsi aşağıdır, sosial problemlər çoxdur, korrupsiya tüğyan eləyir. Və əlavə olaraq da böhranın yaratdığı çətinliklərə görə zatən cəmiyyətdə gərginlik var. Və bu gərginliyi əlavə olaraq həm də inanclı kəsim kimi həssas bir kəsimə qarşı belə bir addım atmaq cəmiyyətdə gərginliyi artırmağa xidmət edir. Və bu tipli söküntülərin aparılması üçün, bu tipli işlərin aparılması üçün İlk növbədə cəmiyyətlə çox geniş formada məsləhətləşmə aparılmalıdır. Cəmiyyətdə əgər həqiqətən də bunun sökülməsi bu qədər əhəmiyyətlidirsə, bu qədər vacibdirsə, insanlarla bu barədə danışılmalıdır, insanlara izah edilməlidir bu hərəkətin nəyə görə vacib olduğu. Amma hakimiyyət bunların heç birisini etmədi və sadəcə yalnız insanların, inanclı insanların, yerli sakinlərin etirazı nəticəsində bu məsələ təxirə düşüb. Biz indi bilmirik, məscidin sökülməsi son nəticədə həyata keçiriləcək ya yox. Bugün bu məsələ ilə bağlı Dövlət Komissiyasının iclası olmuşdu və artıq orada vətəndaşlarla bir sıra müzakirələr oldu, məsləhətləşmələr oldu və mən anladığım qədər orada qeyd olunmuşdu ki, məscid söküləcək və yerinə eyni adda ya həmin yerdə, həmin əraziyə də başqa bir yerdə məscid tikiləcək. Bunun nə qədər məqbul olduğunu heç mən mübahisələndirmək istəmirəm. Faktudur ki, bu
inanclı insanlara qarşı atılan addımdır və yalnız onların bunun altını çizmək istəyirəm ki, yalnız insanların etirazı artıq hakimiyyəti bu məsələ ilə bağlı hansısa bir müzakirələrə, insanlara bir açıqlama verməyə məcbur eləmişdi. Bu da Azərbaycanda insanlar deyirlər ki, etirazın heç bir əhəmiyyəti yoxdur. Etirazların nə qədər vacib olduğunu və hansısa nəticələrə gətirib çıxara biləcəyini göstərir. Məsələ ilə bağlı əlavə nə isə qeyd eləmək istəyirsənsə? Mən burada həm də səni qeyd elədiyin kimi Turqut, burada həm də belə görünür ki, hökumətin bir qəsdi var, hökumətin bir provokasiyası var. Çünki Azərbaycan hökuməti bu sonuncu Savalyovla müsahibədə də bildirmişdi ki, İlham Əliyev Azərbaycanda dini təhlükə var, bu ya İslam təhlükəsi var, saqqallılar, hətta bu ifadələr qeyd edilib, hələ hökumət də təcrüb eləmədi, görünüş belə deyilibdir, belə danışılıb. Və yəni burada hardasa bir qəsd var. Yəni hökumət sən də dediyin kimi bunu əvvəlcədən müzakirə formatında məsləhətləşmə və heç bir narazılıq olmadan bu problemi həll edə bilərdi. Amma görünür ki, burada həm də hökumətin qəsdi var, bir görüntü yaratmaq istəyir ki, Azərbaycanda dini İslam, siyasi İslam təhlükəsi var. İslamçılar hakimiyyətə gələ bilər. Baxın, mən buradan getsəm yerimə alternativ olaraq dünyəvi bir müxalifət, dünyəvi qüvvələr gəlməyəcək, dini qüvvələr gələ bilər falan. Və ona görə də bu xüsusilə həm də dünyəvi müxalifəti bizim özümüzlə narahat edir ki, yəni hökumət belə yollara əl atır. Yəni bu bizim insanlar, vətəndaşlar, fəallar, bu insanlar tərəfindən də bu hadisələr qınanılmalıdır ki, hökumət belə yollara əl atmasın və hökumətin metodları nə qədər çox ifşa olunsa, nə qədər çox insanlar tərəfindən bilinsə, başa düşülsə, hökumət artıq görəcək ki, bu yollar, bu vasitələr işə keçmir, onda o alətlərə, o vasitələrə əl atmasın. Ona görə də vətəndaşlarımız xüsusilə belə məsələlərdə öz mövqələrini qoymalıdırlar, öz mövqələrini bildirməlidirlər. Mən də belə o çox vacib məsələdir. Hakimiyyət uzun müddətdir ki, o məsələ ilə manipulyasiya edir ki, mövcud hakimiyyətin yeganə alternativi şəriət istəyən qüvvələrdir. Bunu həm yerli ictimaiyyətə yeritmək istəyir və eyni zamanda beynəlxalq təşkilatlara, dünya ictimaiyyətinə də onu bu fikri yeritmək istəyir ki, biz getsək yeganə alternativ bu Ülbində qeyd elədiyi müsahibədə Salaviyeva verilən müsahibədə görüş vaxtı deyilən həmin o saqqallılar deyilən kəsimin hakimiyyətə gəlməsidir. Ümumiyyətlə vətəndaşlara bu formada müraciət nə qədər doğrudur bu artıq özü bir sual məsələsidir. Və yəni bu məsələ vətəndaşların bundan sonra da gündəmində olmalıdır. Vətəndaş nəzarəti olmalıdır mütləq belə məsələlərə və bayaq da qeyd elədiyim kimi etirazın nəticə verdiyini göstərəcək növbəti nümunədir bu. Sonrakı məsələyə də keçək. Hə, sonrakı məsələ suallar olduqca həm də yəqin bu məsələdir. Suallara yəqin sonda. Mən düzdür, birbaşa o mövzuya bağlı deyil, amma siyasi İslam məsələsinə biraz bağlıdır və bizim ümumi qənaətimiz də budur ki, yəni Azərbaycanda dini imansız kəsimə hökumətin çox ciddi hücumu var. Bu heç də onların hansısa radikal hərəkətlərlə bağlı, hansısa cihadla, bunlarla bağlı deyil. Və biz də dəfələrlə də qeyd eləmişik və əlimizə imkan düşəndə bunu mütləq hər dəfə də qeyd eləməliyik. Yəni biz Azərbaycanda dünyəvi dövlətin tərəfdarıyıq və bu bizim üçün ən prioritet məsələlərdən biridir. Və eyni zamanda da hökumət dini inanclı İslamçı insanlara qarşı bu represiyalarından əl çəkməlidir. Yəni bunlar, bu məsələlər bir-birinə mane olunur. Yəni və hökumət bu əməllərindən dünyəvi müxalifətçilərə, jurnalistlərə, siyasi fəallara qarşı elədiyi hərəkətləri də dini inanclı insanlara qarşı o represiyalarını dayandırmalıdır. Yəni bunu biz dayanmadan da o problem həll olunmadıqca bunu dəfələrlə də, bəlkə də milyon dəfə olacaqdır, bunu təkrarlamalıyıq. İkinci məsələ, Türkiyədəki referendum idi və
referendumla bağlı mən qısa bir danışmaq istəyirəm. Bu əslində tək ola bilər ki, Azərbaycanın gündəmi deyil. Bəzi izləyicilərimizə, bəzi vətəndaşlara, dostlara bu qəribə gələ bilər ki, biz niyə bu mövzuya girdik, bu mövzunu müzakirə edirik. Bu əslində tək Türkiyənin məsələsi deyil. Bu həm Azərbaycanın ən yaxın tərəfdaşı olan bir ölkənin məsələsidir, həm regiona çox ciddi təsir edəcək bir məsələdir və ona görə də fikirləşirik ki, bununla da bağlı danışmalıyıq. Çünki Azərbaycanda da müəyyən bir fikir ayrılıqları var ki, bəs Türkiyədəki referendum yaxşıdır mı, pisdir mi? Burada həm əslində məlumatsız olan tərəflər də var. Çünki Azərbaycan mediası da əslində bu məsələni bizim müşahidə elədiyimizə görə bu məsələni ciddi tərəfdən, yəni tam müstəqil əslində müzakirəyə çıxartmalı. Müzakirəyə çıxaran mətbuat orqanları əsas yəni həmin mətbuat orqanları idi ki, onlar bloklanıblar və Azərbaycan insanı həmin saytlara demək olar ki, girə bilmir. Çox cüzi bir sayda o saytlara girə bilirlər. O da ki, insanların o məlumatda olmaq üçün yetərli deyil. Və Türkiyədə 18 maddə müzakirə olundu, əziz izləyicilər. Və onların böyük bir hissəsi Türkiyədə avtoritarlaşma meyillərinin güclənməsinə səbəb olan dəyişiklər idi. Və Türkiyə müxalifəti, Türkiyə vətəndaş cəmiyyəti, Türkiyənin müstəqil mediyası, vəkilləri bunu dəfələrlə dillərinə gətirdilər ki, bu dəyişiklər ölkədə avtoritarlığın, hətta diktatorluğun başlanğıcıdır, güclənməlidir. Və o maddələrdən əsas onlar idi ki, Türkiyə müxalifətinin və müstəqillərin vətəndaş cəmiyyətinin nümayəndələrində səsləndirdiyi əsas maddələr onlar idi ki, Türkiyədə 100 ilə yaxın ənənəsi olan bir parlamentar sistem tarixə gedir və onun yerinə çox güclü Azərbaycandakı kimi super salahiyyətdar olan bir rejim gəlir və halbuki biz onu çox yaxşı görürük. Bizim vətəndaşlarımız onun hansı nəticələrə gətirdiyini çox yaxşı görür. Maddələrdən biri ən əsası o idi. Türkiyə prezidentinə hətta hakimlərin böyük bir hissəsini təyin eləmək, qanunlar çıxartmaq, hətta ölkədə müxtəlif bölgələrlə bağlı təyinatlar vermək, ölkənin coğrafi ərazi bölgüsünü dəyişəcək, rayonları dəyişəcək fərmanlar, qərarlar vermək və ən əsası parlamentin, hətta ora qədər parlamentin salahiyyətlərini xitam verməklə bağlı salahiyyətlər olur və bu da çox ciddi bir müqavimətə rast gəldi Türkiyədə, amma buna baxmayaraq, indi hazırda Türkiyə müxalifəti iddia edir ki, hətta vəkillər kollegiyası orada barolar birliyi var onlar və müstəqil media iddia edirlər ki, çox böyük saxtakarı oldu Mərkəzi Seçki Komissiyası səs vermə başlayan anda qərar veribdi qanun bezinin əleyhinə olaraq imzasız, möhürsüz zərflər və möhürsüz bulletinlərin istifadəsi ilə bağlı. Və yəni belə bir Türkiyədə son demək olar ki, 46-cı ildən sonra birinci dəfə idi müxalifət bu dərəcədə ciddi formada seçkilərə müdaxilə olunduğunu və xalqın səslərinin saxtalaşdırıldığını bildirir. Bu birinci dəfə idi. Uzun müddət idi Türkiyədə belə bir hadisə demək olar baş vermirdi. Və müxalifət indi deyir ki, əsas ana müxalifət partiyası, Cumhuriyyət Xalq Partiyası və HDP bildirirlər ki, biz qanunla, bütün saxtakarlıqlarla, mübarizə ilə bağlı bütün yolları keçəcəyik, hətta Avropa Məhkəməsinə gedəcəyik və siyasi mübarizəmizi də aparacaq. Yəni, Türkiyədə də belə bir vəziyyətdir və son qeyri-rəsmi rəqəmlərə görə 51,3% hökumətin təkid elədiyi referendum lehinə səs verənlərdir. 48,7% də onun əleyhinə olanlardır və Türkiyədə artıq bundan bağlı etirazlar da var. Ölkənin bir neçə böyük şəhərində etirazlar olubdur və elan edirlər ki, bunlar davam edəcəkdir.
Bizim fikrimizcə bu əslində həqiqətən də Türkiyədə avtoritarlığın güclənməsinə xidmət edən bir qanun layihəsi idi, təkliflər idi, referendum idi. Və gedişatda bu hətta elə bir dövrdə baş verdi ki, Türkiyədə fövqəladə vəziyyət idi və fövqəladə vəziyyət rejimində nə təbliğat aparmağa ciddi şanslar var idi, nə ifadə azadlığından bağlı xeyli məsələn, müxalifət, əsas müxalifət partiyalarının biri elan edir ki, bizim 5000 nəfərin üzvümüz son bir il ərzində həbs olundu. Yəni, belə bir vəziyyətdə Türkiyədə belə bir referendum keçirildi və əlbəttə ki, bu Türkiyənin ciddi şəkildə ikiyə bölən bir referendum heç də yaxşı bir hadisə deyildi. Yəni, buna baxmayaraq, müxalif cəbhənin, yəni bu təklif olunan dəyişikliklərin əleyhinə təbliğat aparan qurumların və partiyaların bu qədər böyük səs toplaması əslində, yəni uğur demək olmaz buna, çünki məğlub oldular, amma çox ciddi nəticədir. 48,7% səslə çox ciddi nəticə əldə ediblər mövcud bu problemli durumda. Ümumiyyətlə, onu qeyd eləmək lazımdır ki, Türkiyə uzun müddət həm Azərbaycan üçün bizim yaxın, bizə ən yaxın, ən strateji tərəfdaşımız kimi Türkiyə bizim üçün model idi. Türkiyə bizim üçün Avropaya bir pəncərə idi. Uzun müddət Türkiyə, hətta indi də Avropa Birliyinə girişlə bağlı danışıqlar gedir. Yəqin ki, bundan sonra bu danışıqlar təəssüf ki, səngiyəcək. Həm Azərbaycan üçün, həm də bütövlükdə İslam dünyası üçün demokratik bir model idi Türkiyə. Progressivliyin, modernliyin, dünyəvi dövlətin bir modeli idi. Təəssüf ki, son illərdə bununla bağlı ciddi sapmalar gedirdi və bu referendum həmin bu sapmaları, həmin bu avtoritarlaşmanı hardasa rəsmiləşdirdi və faktiki, sən də qeyd elədiyin kimi, parlament artıq qanunverici orqana yox, məşvərət orqanına çevrildi. Yəni, hardasa bir 50 ilə 60 il, bəlkə də 100 il geriyə atdı Türkiyəni bu məsələ ilə bağlı. Və bu həm Azərbaycan üçün, həm də bütövlükdə İslam dünyası üçün çox pis nümunədir. Amma bu həm də Azərbaycanı onu göstərir ki, bizim cəmiyyətimiz kifayət qədər təhsilli, kifayət qədər dünyəvi və demokratiyaya hazır olan bir cəmiyyətdir və artıq biz özümüz bütün İslam dünyasında dünyəvi demokratik modelin mümkünlüyünə bir nümunə ola bilərik. Təəssüf ki, Türkiyə bu məsələdə artıq öncüllüyünü biraz itirməkdədir və bu təbii ki, biraz pafoslu səslənə bilər. Türkiyənin təsirinin, Azərbaycanın təsiri müqayisə olunmazdır dünyaya və regiona. Ancaq bir müsbət nümunə kimi Azərbaycan məncə bu model rolunu oynaya bilər. Bunun üçün də hər birimiz həm təşkilatlanmış siyasi qüvvələr, həm də vətəndaşlar aktiv iştirak eləməlidir ki, Azərbaycanda müsbət demokratik dəyişikliklər artıq başlasın. Bunun uğrunda hər birimiz mübarizə aparmalıyıq. Bir məsələ də var ki, tez-tez deyirlər ki, yəni burada antidemokratik heç nə yoxdur, çünki seçki keçirildi. Yəni evet cəbhəsi xalq səs verdi, seçkiləri oldular. Və seçkiyə qədər, yəni səs vermə gününə baş verən, qədər baş verən pozuntuları mən qoyuram bir qırada. Məsələn, ATƏT-in də seçki monitoring missiyası bu pozuntularla bağlı kifayət qədər adekvat rəy veribdir. Deyib ki, yəni seçki səs vermə gününə qədər artıq qeyri-bərabər mühit olmuşdu tərəflər üçün. Amma lap tutaq ki, götürək ki, xalq səs verdi və heç bir saxtalaşdırma olmadı. Sandıqdan da həqiqətən də evə çıxdı. Yaxın tarixdə nümunələri var ki, bu tipli dəyişikliklərin ölkəni avtoritarlaşmaya aparması demək olar ki, labüddür. Məsələn, 90-ların Rusiya nümunəsi var. Bütün problemlərinə və ölkədə tüğyan eləyən korrupsiyaya, qeyri-sabitliyə baxmayaraq, Yeltsin Rusiyasında müəyyən bir demokratiya var idi, seçkilər keçirilirdi. Yəni, ən azı Türkiyə səviyyəsində bir, hazır ki, Türkiyə səviyyəsində bir demokratiya var idi və o vaxt Putin hakimiyyətə gələndən sonra prezidentin səlahiyyətlərinin artırılması, o boyda ölkə üçün, yəni ən böyük ölkəsi üçün müxtəlif regionlar, əvvəllər orada qubernatorlar seçkili
orqan idi. İnsanlar seçirdilər hər region üzrə qubernatorları. Bundan sonra prezident özü təyin eləməyə başladı və ondan sonra proses addım-addım getdi. Televiziyaları bağladılar, seçkilərin daxil olunmağa başladı və Rusiya bir artıq, yəni hamı razılaşar ki, bir demokratik ölkə deyil. Və çox ümid edirik ki, Türkiyə də o istiqamətdə getməyəcək. Buna təəssüf ki, hal-hazırda bu nəticəyə görə ümidlər biraz azalıbdır. Amma yenə də hər şey bütün ölkələrdə olduğu kimi vətəndaşların əlindədir. Ən təəssüfləndirici fakt odur ki, bu növbəti dəfə Türkiyə cəmiyyətinin nə qədər qütbləşdiyini göstərir və bu Azərbaycan üçün də bir nümunə olmalıdır ki, bu istiqamətdə getmək olmaz. Heç bir vətəndaşı heç bir siyasi qüvvə çıxdaş eləməməlidir. Cəmiyyətdə bütün məsələlərlə bağlı, ən azı keçilməyəcək qırmızı xətlərlə bağlı bir konsensus mütləq olmalıdır. Türkiyədə uzun müddət siyasi qüvvələr bu konsensusu tapa bilmədi. Həm də onun nəticəsində Erdoğan tipli bir adam hakimiyyətə gələ bildi, AK Parti hakimiyyətə gələ bildi və get-gedə avtoritarlaşmaya doğru getdi. Bu, gələcəkdə Azərbaycan üçün də etməməli olduğu şeylərlə bağlı bir konkret nümunədir. Cəmiyyətdə mütləq bütün kəsimlər arasında konsensus tapılmalıdır. Keçə bilərik məncə müzakirə edəcəyimiz üçüncü məsələyə. Deməli, yenə də keçən həftə dövlət başçısı İlham Əliyev Rusiyalı jurnalist Vladimir Salavyovla görüşmüşdü və məsələ bir xeyli müzakirə olundu. Müzakirə olundu deyəndə ki, təəssüf ki, Azərbaycanda müzakirə ancaq sosial şəbəkələrdə, Facebookda, Twitterdə və s. yerlərdə gedir, televiziyalar müzakirə məkanı deyil, mətbuat orqanlarının çoxu qapadılıb, saytlar bloklanmağa başlayıb. Amma Facebookda bu məsələ az çox müzakirə olundu və bu çox ciddi məsələdir, bu görüş çox ciddi məqamlardan xəbər verir. İlk növbədə onu qeyd eləmək lazımdır ki, bu rəsmi müsahibə deyildi, bunun hər hansı bir video görüntüsü və ya danışıqların stenoqramı və s. yoxdur. Ancaq həmin bu Salavyov, onun haqqında bir qısa məlumat verim ki, bu şəxs Kremlin birbaşa ən yaxın adamlarından, jurnalistlərindən biri kimi tanınır, Rusiya televiziyalarında talk show olaraq aparır və orada daim hakimiyyət mövqeyindən çıxış edir və bundan əlavə də Azərbaycanı sevməyən bir insan kimi tanınır və tez-tez Azərbaycan əleyhinə təbliğat aparan şəxs kimi, Dağlıq Qarabağa qanunsuz olaraq səfər edən şəxs kimi ictimaiyyət arasında tanınır. Və bu görüşdə müzakirə olunan məsələlərə keçəncə onu qeyd eləmək lazımdır ki, nə prezident aparatı, nə hər hansı bir digər dövlət qurumu Salavyovun öz verilişində, bu görüşdən sonra öz verilişində verdiyi açıqlamaları təqzib etmədi. Və biz bundan yola çıxaraq deyə bilərik ki, demək ki, həqiqətən də bu məsələlər müzakirə olunubdur, dövlət başçısı həqiqətən də Salavyovun iddia elədiyi məsələləri deyib. Bununla bağlı istəyirsən, sən də qabağındadır hazır burada qeyd olunan məsələlər, Salavyovun verdiyi açıqlamalar, onları qeyd elə və onların ətrafında öz fikirlərimizi söyləyək. Biz istəyirik bu fikirlərdən hissələri qısa sizə çatdıraq. Ola bilər ki, oxumayan, izləməyən insanlar olubdur və bu səsləndirəndən sonra fikirlərimizi, daha doğrusu müsahibədə səslənən fikirləri biz deyəndən sonra müzakirə edəcəyik. Məsələn, fikirlərdən biri bu idi ki, Rus jurnalist deyir ki, İlham Əliyev deyibdir ki, Avropada Avropa olmadığımızı göstərmək üçün prezidentlik müddəti ilə bağlı referendum keçirdim. Və İlham Əliyev iddia eləyirdi ki, həmin müsahibədə Azərbaycan Avropa deyil, Azərbaycan Asiyadır və güya referendumun nəticələri də bunu, güya xalqımız da bunu təsdiqləyibdir. Amma halbuki referendumun hansı şərtlərdə, hansı biabırçılıqla keçdiyini hamımız o saxtaşarıq videolarından da, müşahidələrdən də, referendumdan əvvəlki vəziyyətdən də, şəraitdən də hamımız görürük. Məsələn, növbəti bir fikir belədir ki, Salavyov deyir ki,
Əliyevlə söhbətim çox açıq oldu və mən verdiyim suallara Ermənistanda müsbət münasibətim nəzərə alınmaqla cavab verilməsini istəyirdim. Sonra jurnalist iddia edir ki, İlham Əliyev belə bir şey deyib. Burada əsas o məqama toxunaq ki, həbslərlə bağlı İlham Əliyev biz əsasən qeyd edib, əvvəllə də qeyd elədiyimiz məsələdir. O sitat təxminən belə idi ki, saqqallı adamlarla bağlı sitat, bəli. Bizim ölkəmiz elədir ki, əgər sərt olmasaq, hər tərəfdə saqqallılar dolaşmağa başlayacaq, hər yan partlayacaq. Ya onunla bağlı mən bir şərh vermək istəyirəm. Bu, biz əvvəldə qeyd elədiyimiz bir məsələdir ki, hakimiyyət bütün dünyaya və yerli ictimaiyyətdə bizim xalqa onu bildirmək istəyir ki, Azərbaycanda mövcud hakimiyyətə, yəni mövcud hakimiyyətin bütün problemlərinə baxmayaraq, onun dünyəvi olduğuna yəni, heç kim heç nə deyə bilməz. Yəni, dünyəvi qaydalarla idarə olunur, pis idarə edirlər, korrupsiya var, demokratiya adına heç nə yoxdur, amma yəni, dünyəvi sistem mövcuddur Azərbaycanda. Və iddia edir ki, həmin bu dünyəvi sistemin qarantı mövcud hakimiyyətdir və mövcud hakimiyyətdə yerinə alternativ şəriət istəyən insanlardır və sanki Azərbaycanda insanların mütləq əksəriyyəti dünyəvi dəyərləri, Azərbaycanda demokratik dəyərləri müdafiə eləmir, həqiqətən də şəriətlə idarə olunan bir sistemin qurulmasını istəyir. Yəni, bunu mən yəni məsuliyyəti də iddia edirəm ki, bu belə deyil və yəqin ki, izləyicilər də indi ətrafımızı görürük, insanlarımızı tanıyırıq, azdan çoxdan görürük ki, həqiqətən də Azərbaycanda əksəriyyət şəriət dövlətinin qurulmasını istəmir. Çox marjinal varsa, təbii ki, belə qüvvələr də var, amma onlar çox marjinaldır və real siyasi qüvvəyə malik deyillər, belə deyərdim. Və ümumiyyətlə, o formada iddia eləmək ki, Azərbaycanda bu siyasi həbslər olmasa, hər tərəfdə terror aktarı olacaq, hər tərəfdə problemli bu dinlə, din adına baş verəcək, mənfi hadisələr baş verəcək, bu çox yanlış bir iddiadır və manipulyasiya hesablanır və insanları həm də xalqda bir qorxu mühiti yaratmaq istəyir ki, bəs baxın da, yəni, biz bunları eləməsək, bunun nəticəsi daha pis ola bilər. Məsələn, Azərbaycanın Avropa olmadığından bağlı, əvvəlcədən də bir dəfə qeyd eləmişdi, belə bir fikir var idi. Və İlham Əliyev həmin müsahibədə bildirir ki, mən bütün stereotipləri sındırmaq və bizim Avropa olmadığımızı göstərmək qərarına gəldim. Mən də bununla bağlı bir fikrimi demək istəyirəm. Azərbaycanın, İlham Əliyev də eləcə də digər bütün azərbaycanlılar, siyasətçilər həmişə bildirirlər ki, Azərbaycan şərqdə ilk qadınlara səs vermiş ölkədir, ilk demokratik ənənələr olan ölkədir. Məsələn, bu çox bizim üçün məsələn, qəbul olunmaz bir fikirdir ki, Azərbaycan Avropa deyil. Azərbaycan Avropadır və Azərbaycanın yolu istiqaməti Avropa olmalıdır. Ən azı sözü kəsirin, bu hakimiyyət özü Avropa Şurasına üzv olmaq üçün müraciət edib, hal-hazırda üzvüdür və orada çox aktiv şəkildə fəaliyyət göstərir. Avropa deyil isə bizim orada nə işimiz var? Avropa Məhkəməsinin yurisdiksiyasını qəbul eləmişik və eləcə də Avropanın digər strukturlarının bizim əməkdaşlığımız var. Yəni, bu, məsələn, bu qəbul olunmaz fikirdir. Yəni, dövlət başçısı ruslarla görüşəndə deyir ki, mən Avropaya aid deyiləm, mən Asiyaya aidəm. Qərblərlə görüşəndə deyir ki, siz bizim strateji tərəfdaşımızsınız, siz bizim ən yaxşı tərəfdaşımızsınız, əməkdaşlığımız yüksək səviyyədədir filan. Yəni, bu həm də ola bilər ki, Azərbaycan cəmiyyətinə ötürmək istədiyi mesajdan biri budur ki, güya Avropa pisdir. Yəni, amma Avropanın Azərbaycandan istədiyi nədir? İstəyirlər ki, Azərbaycanda normal məhkəmə olsun, normal seçki olsun, monopoliya olmasın, iqtisadi azadlıqlar olsun və hətta, məsələn, indi gedişatda daha aydın mənzərə açılacaq bundan bağlı. Azərbaycan hökuməti məqsədli şəkildə Azərbaycanı
yaxın qonşularından Avropaya üz tutan eyni vaxtda Sovet blokundan çıxmış, SSR-dən çıxmış 2-3 ölkədən məqsədli şəkildə geri salır. Rusiya, Ukrayna, Gürcüstan və Moldova bu məsələdə ən yaxşı nümunədir. Həmin ölkələr Şərq tərəfdaşlığı proqramını imzaladılar, öhdəlikləri götürdülər və onları həyata keçirdilər. Hazırda həmin ölkələrin vətəndaşları Avropaya vizasız gedirlər, Avropanın azadlıqlarından, hərəkət azadlığından bəhrələnə bilirlər və hətta onun qarşılığında dünyanın iqtisadi təşkilatları, kredit təşkilatları, həmin ölkələrə investisiyalar qoyur. Yəni, ölkələr inkişaf edirlər. Ola bilər ki, indi bizə həmin ölkələri qeyri-sabitlik mənbəyi kimi təqdim eləsinlər, həmin ölkələri inkişaf eləməmiş, bizimlə eyni vəziyyətdə olan ölkələr kimi təqdim eləsinlər, hökumətin propagandası, hökumətin mediyası. Amma faktiki elə deyil, həmin ölkələr ən azı problemlərdən çıxmaq üçün addımlar atırlar irəli, problemləri həll edirlər, amma Azərbaycan daha da bərbat vəziyyətdə gedir. 2-3 il bundan qabaq Azərbaycanda daha siyasi məhbus var idi, 2-3 il bundan qabaq Azərbaycandakı iqtisadi vəziyyət daha yaxşı idi. Nisbətən, yəni indi və hökumət bu problemləri həll etmək istəmir və hökumət ancaq problemləri dərinləşdirməklə məşğuldur. Böhranı dərinləşdirmək, həm siyasi böhranı, həm iqtisadi böhranı, həm sosial böhranı. Və ona görə də bu fikir, biz Avropa deyilik, yəni bu mentalitet bulan baxımından deyil, hökumət sırf siyasi baxımından oraya getmək istəmir ki, orada çünki vətəndaşların azadlığı var, orada normal qanunlar işləyir, korrupsiya yoxdur Azərbaycandakı səviyyədə və daha azad məhkəmdir və orada oğurlamaq bu qədər də rahatlıqla mümkün deyil. Yəni, ümumiyyətlə, dövlət səviyyəsində oğurlu olsa belə onu vətəndaş cəmiyyəti, media və hüquq mühafizə orqanları aşkarlayanda 100% ki, onun cavabı olur, onun cəzası olur və bizdəki və digər avtoritar ölkələrdə kimi onlar cavabsız qalmır. Və ona görə də bu da məsələn bizim üçün qəbul olmaz ki, biz Avropa deyilik. Yəni Azərbaycan faktiki həmin Avropanın əsas qurumlarından əməkdaşlıq səviyyəsində. Və son olaraq mən bu məsələ ilə bağlı onu bildirmək istəyirəm ki, ümumiyyətlə bu çox pis tendensiyadır ki, ictimaiyyətlə hakimiyyət arasında birbaşa dialoq, birbaşa ünsiyyət yoxdur. Yəni dövlət başçısı xalqa ötürmək istədiyi mesajları bir rus jurnalist vasitəsilə ötürür. Halbuki bunu çox asanlıqla insanlarla ünsiyyətdə yerli jurnalistlərə müsahibə verməklə, yerli mətbuatla açıq olmaqla həyata keçirmək mümkündür. Çox ciddi problemdir və hətta Azərbaycanda söz azadlığı və mətbuat azadlığı ilə bağlı olan bütün problemləri nəzərə alsaq belə, yəni bütün bu problemlər var, ancaq ən azı dövlət başçısı periodik olaraq yerli mediyaya öz mesajlarını çatdırmaq üçün müsahibələr verə bilər. Vacib deyil ki, Kremlin bir emisarı gəlsin və ondan kifayət qədər bu formada səhəm söhbət olsun. Belə, keçək, suallar varsa sualları cavablandıraq. Suallar var. Bir nəfər yazıb ki, məsələn, hərəkətə qoşulanların təhlükəsizliyini necə təmin edə bilərsiniz, necə edə bilirsiniz? Birinci sualda odur ki, ifşadan başqa hansı məqsədləriniz var? Birinci sualdan başlayaq. Yəni, bu artıq sırf nida ilə bağlı sualdır. Yəni, hərəkatımız artıq 2011-ci ildən bəri fəaliyyət göstərir, 6 ildən çoxdur artıq və bu müddət ərzində bizim ana məqsədimiz heç vaxt dəyişmir. Bizim məqsədimiz Azərbaycanın demokratikləşməsidir. Bizim məqsədimiz Azərbaycanda demokratik transformasiyanın başlamasıdır və biz bunun yolunu ancaq qeyri-zoraki və dinc vasitələrlə görürük. Bu bir. İkincisi, ifşa bizim məqsədimiz deyil. Bizim məqsədimiz odur ki, insanlar öz haqları uğrunda mübarizəyə qoşulsunlar. Bizim məqsədimiz odur ki, Azərbaycanda həmin bu dediyimiz demokratik dəyişikliklər başlasın. Bu demokratik dəyişikliklərin başlaması üçün yol insanların, vətəndaşların aktiv olmasından keçir. Və sadəcə Azərbaycanda, yenə dediyim kimi, bu informasiya blokadası məsələsi mövcud olduğuna görə, mətbuat əzildiyinə görə və son addım olaraq son bir neçə ayda baş verən hadisə kimi artıq internet azadlığına qarşı da hücumlar olduğuna görə, yəni aparıcı saytlar
Meydan TV, Azadlıq Radiosunun saytı, Azadlıq Qəzetinin saytı və abzas.net saytının bloklanması onu göstərir ki, artıq ümumiyyətlə informasiya blokadasını tam yekunlaşdırmaq istəyir hakimiyyət, belə deyim, tam gücləndirmək istəyir bu məsələni. Bizim də bu tipli məsələləri danışmaqda məqsədimiz öz fikirlərimizi ictimaiyyətə bir yolla çatdırmaqdır. Çünki miting keçirtməyə normal şərait yoxdur. Sərbəst toplaşma azadlığı ilə bağlı problemlər var. İnsanları aktiv şəkildə nəyəsə qoşulmağa, qoşulmaqdan çəkindirir hakimiyyət öz repressiyaları ilə, həbsləri ilə, işdən çıxartma ilə, universitetdə problemlər yaratmaqla, ailələrə problemlər yaratmaqla. Ən azı əlimizdə olan bu vasitə ilə, Facebook səhifəmizlə biz problemlərlə bağlı danışmaq istəyirik. Problemlərlə bağlı danışmasaq, müzakirə aparılmasa, onlardan çıxış yollarını göstərməsək necə olacaq bəs? Ona görə məqsəd ifşa deyil, məqsəd vətəndaşlarla ünsiyyətdir, məqsəd öz fikirlərimizi və mesajlarımızı xalqa çatdırmaqdır. İkinci sual da var idi orada, deyəsən. Ölkədə qoşunların təhlükəsizliyi necə təmin edə bilirsiniz? Sən cavab versən, mən cavab Hərəkətə qoşulanların təhlükəsizliyi ilə bağlı birinci onu demək istəyirik ki, yəni biz qeyri-qanuni, qeyri-konstitusion, hansısa zorakı fəaliyyətlə məşğul deyilik. Bizim sıralarımıza qoşulan kifayət qədər insanlar var və düzdür, o insanlar bizim özümüz də təhlükəsiz bir vəziyyətdə deyilik. Yəni, hökumət indiyənə qədər də bizim ümumilikdə 15 siyasi məhbusumuz olub, hətta onlardan bir neçə nəfər indi hələ də həbsdədir. Və elə bir ölkədə, elə bir vəziyyətdə yaşayırıq ki, yəni insan nə qədər, yəni təhlükəsiz o vaxt ola bilərsən ki, sən gedib öz evinin içində oturasan, qapını bağlayasan və heç kim içəri girməsin. Hətta onda da yəni təhlükəsiz vəziyyətdə deyilsiniz. Çünki hökumət gəlib insanların öz evini öz başını çurdur. Hətta öz məmuru olmuş, öz işçisi olmuş, öz partiyadaşı olmuş vətəndaşların başına boyunlara sürü hökumət. Yəni ona görə də burada hansısa bir təhlükəsizlikdən biz düşünmürük ki, söhbət getsin. Burada sadəcə yəni ehtiyatlı davranmaq lazımdır hökumətin repressiyalarına qarşı. Biz gələndə vətəndaşlara, üzvlərimizə, bizə müraciət edən insanlara da bunu izah etməyə çalışırıq. Yəni qeyri-qanuni hansısa əməldən qeyri-qanuni hansısa əmələ əl atmasınlar, hansısa zorakı fəaliyyətlə məşğul olmasınlar. Yəni biz həmin insanların təhlükəsizliyi üçün ancaq maarifləndirmə edə bilərik. Yəni biz həmin insanlara izah edə bilərik ki, hansısa falan hərəkət eləmək olar, falan hərəkət eləmək olmaz. Yəni bu məsələdə yalan danışma olmaz. Hamı bilməlidir ki, burada risk var və təsadüfi deyil ki, həm İDAN-ın, həm də digər oxşar formatda mübarizə aparan təşkilatların siyasi məhbusları var. Amma o demək deyil ki, sən qeyd elədiyin kimi qalan hamı rahat həyat sürür, təhlükəsiz həyat sürür və hər şeydən sığortalanıb. Bu belədir, sadəcə hər şeyə baxmayaraq ölkədə dəyişikliklər olunda mübarizə aparmaq lazımdır və Azərbaycanda Azərbaycan xalqı əvəzinə bu dəyişikliklər gətirəcək heç bir başqa qüvvə yoxdur. Və ən vacibi, biz həmişə insanları səsləmişik, yəni hüquqlarınızı axıra qədər müdafiə edin. Hüquqlarınızı, ola bilər Azərbaycan məhkəmələri sizin hüquqları təmin eləmir, Azərbaycan məhkəmələrinə inam yoxdur, korrupsiyalaşıb, sifarişli qərarlar verir. Amma yekunda hələ ki, son bir neçə illərdir Avropa Məhkəməsi instansiyası var və ora müraciət edən Azərbaycan vətəndaşları kifayət qədər qərar olub ki, uğurlu nəticələr əldə ediblər, həm kompensasiya alıblar, həm qərar onların lehinə olubdur. Yəni ona görə də bizim hüquqlarımız pozula bilər, kimsə bizə qoşulsa o insan ola bilər təhlükəsizliyi təmin olunmasın və hökumət onu repressiya məruz qoysun. Amma biz həmin insanları həmişə axıra qədər müdafiə eləmişik və bundan sonra da müdafiə eləyəcəyik. Və onun, həmin qoşulan insanlarla bağlı biz bunları eləyə bilirik. Digər bir suallarla bağlı, İndidanın gələcək planlarımla bağlı soruşurlar ki, maraqlılardır, İndidanı eləmək istəyir. İndidanın gəlecək planları, yəni, yəqin ki, sual verən vətəndaş bizi izləyir ki, artıq gələcək planlarla bağlı sual verir. Yəni,
indiyə qədər gördüyümüz işlər, göz qabağındadır bizim Facebook səhifəmizi və ümumiyyətlə mətbuatı. Bunun üçün izləyə bilərsiniz, tədbirlər keçiririk, aksiyalarda iştirak edirik, müxtəlif video roliklərlə, sənətli filmlərlə, deməli, ictimaiyyət qarşısına çıxırıq və insanlarla daimi birbaşa şəxsi ünsiyyətdəyik. Və bizim məqsədimiz, hal-hazırda gələcək planlarla bağlı məqsədlərimizdən biri odur ki, mövcud olan bütün legal vasitələrdən istifadə edə bilək və təsadüfi deyil ki, biz yəni, Facebook nisbətən təzəlikcə bu canlı yayın funksiyasını yaradıb və biz qərarə gəldik ki, bundan mütləq istifadə eləmək lazımdır. Və bu tipli tədbirlərlə, planlarla bağlı artıq müəyyən məsləhətləşmələrimiz, var. Biz məqsədimiz üzvlərin sayını artırmaqdır. Bizim məqsədimiz olur ki, daha çox insan qidaya gəlsin və tək qidaya gəlməkdən söhbət getmir. Daha çox insan ümumiyyətlə aktiv şəkildə siyasi prosesdə, dəyişikliklər uğrunda prosesdə iştirak eləsin. Və gələcək planlarla bağlı da əgər hansısa təkliflər varsa, bütün vətəndaşlarımızdan həm canlı olaraq, həm də internet vasitəsilə təklifləri qəbul etməyə hazırıq. Amma məqsəd sonuçda eynidir. Məqsəd bundan sonrakı planların yeganə hədəfi Azərbaycanda demokratik dəyişikliklərin baş verməsidir və bu məqsəd uğrunda müxtəlif bütün mümkün legal metodlardan istifadə edəcək. Məsələn, suallardan biri budur ki, sizcə NİDA müxalifət partiyalarına meyillənməklə cəmiyyətin onlara olan inamını itirmirsiniz mi? Təxminən belə bir sualdır. Bu sual bir müəyyən bir səviyyədə var və bu bizim özümüz də müdaxilələrlə müzakirə eləmişik. NİDA əvvəlcədən 2011-ci ildən fəaliyyət göstərir və həmin müddətdən konkret hansısa hadisələrlə bağlı, hansısa dövrlə bağlı həm müxalifət partiyalarının gənclər təşkilatından, həm müstəqil gənclər təşkilatından, həm müstəqil fərdlərlə əməkdaşlıq eləyibdir və biz düşünmürük ki, bu əməkdaşlıq cəmiyyətin nidalar olan hansısa bir hörmətinin, hansısa bir münasibətini itirsin. Çünki biz hansısa bir partiyada, hansısa bir koalisiyada, onun daxilində deyirik. Biz müzakirə edirik, NİDA sədri yoxdur, NİDA idarəyəti var və burada təşkilatın bütün üzvlərinin mövqeyini özündə ifadə edən 7 nəfər var və o 7 nəfər müzakirə edir hər dəfə hansısa hadisələri, hansısa mitingə qoşulmaqdır mı, məsələn, hansısa mitingə qoşulmamaqdır mı və yaxud da hansısa seçkiyə getməkdir, getməmək deyil. Yəni, bu NİDA-nın sırf özünə bağlı qərardır. Bu, bir nəfərin qərarı deyil, bu, 7 nəfərin qərarıdır. Və biz maksimum çalışırıq ki, təşkilatın mənafeyinə uyğun qərar verək. Yəni, indiyənə qədər heç bir siyasi partiyaya, heç bir siyasi bloka, heç bir siyasətçinin maraqlarına uyğun qərar verməmişik. Yəni, indiyənə qədər həmişə sırf NİDA-nın özün qərarı olubdur. Və ona görə də düşünmürük ki, bu hansısa bir inamın sarsılmağına gətirib çıxarıbdır və bundan sonra da bu belə olacaqdır. Sırf NİDA-nın mənafeyinə uyğun qərarlar veriləcək. Ola bilər ki, bundan sonra yenə hansısa əməkdaşlıqlar olsun. Çünki biz nəyə görə əməkdaşlıqlar üstünlük vermişik? Bunun uğurlu tərəfləri olub çünki, uğurlu nümunələri var və bunun alternativini biz görmürük. Yəni, Azərbaycanda müəyyən çevrələrin narazı olduğu hansı partiya ola bilər, cəhbə ola bilər, məsələn, kimisinin narazı olduğu müsabat ola bilər, kimisinin narazı olduğu real ola bilər, kimisinin narazı olduğu NİDA vətəndaş hərəkatı ola bilər. Amma Azərbaycanda hədəfləri və yolu uğrunda səmimi görünən 3-4-5 təşkilat var və bunlar bir-birlərini ignor eləməyin biz bir mənasını görmürük. Yəni, bu əməkdaşlıq olunmalıdır, yəni məsləhətləşmə də olunmalıdır, əməkdaşlıq da olunmalıdır. Və bunun uğurlu nümunələrindən biri əsgər ölümləri mitinqləridir. Bu mitinqlər
dəfələrlə də bu deyilib. Ola bilər ki, kimsə məlumatsızdır. Əskər ölümləri mitinqləri müxalif partiyaların gənclər təşkilatlarının təmsil olunduğu Gənclərin Hüquqları Müdafiə Komitəsi formatı var idi və həmin formatın demək olar ki, həyata keçirdiyi aksiyalar idi. Və burada siyasi partiyalar da var idi, müstəqil gənclər təşkilatları idi və kifayət qədər ciddi mitinqlər oldu, bilənlər bilir. Başqa bir əməkdaşlıq bizim olubdu 2003-cü ilin prezident seçkilərində, Cəmil Həsənliyin namizədliyi olan seçkilərdə. Yəni, həmin seçkilərdə də etiraf eləmək lazımdır ki, müxalifətin vəzifədən çıxmaq üçün ən yaxşı, bir dənə bəlkə də yolu var idi orada. Və həmin prosesdə çox maraqlıdır ki, orada vahid namizədini müəyyənləşmək üçün sırf müstəqil gənclərin və müstəqil insanların vətəndaş cəmiyyəti nümayəndələri və jurnalistlər var idi. Və onların səyi orada, Turqut o prosesin içində olubdu. Onların səyi ilə, məsələn, vahid müəyyənləşdi, vahid namizəd yoluna getdi. Yəni, burada əgər bizim bir xeyrimiz cəmiyyətə və müxalifətə bizim bir xeyrimiz varsa, yəni ki, bu bir mənalı olaraq hansı partiyanı və yaxud da partiyaları ignor eləməyin biz bir mənasını görmürük. Yəni, əksinə, yəni, bu zərərlidir, bu marginallaşmaqdır. Yəni, biz elan eləyək ki, ümumiyyətlə, heç kimdən əməkdaşlıq eləmirik və getdikcə əksinə, yəni, həmin vaxtda biz hörmətimizi itirə bilərik. Nəinki, hansı sağlam qüvvələrlə hansı səhərdə, hansı hadisələrdə əməkdaşlıq. Hansı məqsədlər ətrafında ümumi iş görmək üçün. Çünki, yəni, yuxarı aşağı xəttlər fərqli ola bilər, amma məqsəd hamıda indi. Məqsəd Azərbaycanın demokratikləşməsi. Buna görə zaman-zaman müxtəlif məsələlər ətrafında əməkdaşlığın olması qədər təbii bir şey yoxdur Azərbaycanda və ehtiyac olunca da, bugün də qeyd elədik kimi, kollegial formada bu məsələyə qərar veririk. Lazım bilməyəndə də etmirik. Əsas odur ki, müxalif təşkilatlar arasında hər zaman sağlam diyaloq olsun, məsləhətləşmələr olsun və yəni dediyimiz kimi də bəzi məsələlərdə son nəticədə əməkdaşlıq, bəzi məqsədlər və tədbirlərlə bağlı əməkdaşlıq qaçılmazdır. Bundan hər hansı bir konflikt keçirməyə ehtiyac yoxdur. Suallardan biri budur ki, niyə mehmana kömək edilmir? Bu, bilmirəm. Bizə yəni, çox maraqlı da oldu ki, biz üç mövzu ətrafında danışdıq, amma bu mövzular ətrafında demək olar ki, suallar gəlmir. Sualların əksəriyyəti ümumi siyasi vəziyyət və belə deyim, fəaliyyət və planları ilə bağlıdır. Mehmanla bağlı, yəni Mehman Hüseynov çoxumuz onu tanıyırsan və tanımayanlar da bilirlər ki, yəqin ki Azərbaycanın ən uğurlu blogeridir, ən uğurlu video blogeridir və uzun müddət müxtəlif hücumlara məruz qalırdı və son nəticədə də problem var mı? Son nəticədə də hakimiyyət artıq Mehman gördüyü işlərə dözmədi, onu sadəcə həbs eləməyə qərar verdi və bununla bağlı, yəni müxalif düşərgə, vətəndaş cəmiyyəti, zaten bütün digər siyasi məhbuslar da müdafiə edən qüvvələr nəyi bacarırsa eləyir. Yəni, məhkəmələrinə görür ki, qidadan adamlardır, jurnalistlərdir, siyasi partiyalardandır, siyasi qurumlardandır, vətəndaş cəmiyyətindəndir və Mehman 3-5 dostu. Yəni, bu artıq elə bir məsələdir ki, yəni, Mehman özü kifayət qədər heç bir siyasi qüvvəyə ehtiyac olmadan kifayət qədər özü populyar bir figurdur. Bu insanlar Mehmanı izləyənlər, Mehmanın hər bir videoda ona dəstək olduğunu bildirənlər, ona dayaq olduğunu bildirən insanlar da Mehmanı öz dəstəyini əyani surətdə göstərməlidir. Təkcə virtual formada yox, virtual dəstək də çox əhəmiyyətdir. Mən ondan razıyam və onun əhəmiyyətini kiçiltmək istəmirəm. Amma birbaşa dəstək də çox vacibdir. Yəni, mən həmin bu vətəndaşları yəqin aralarımda izləyənlər də var. Məhkəmələrdə iştirak eləsinlər. Mehmanın video blogeri fəaliyyətini davam elətdirsinlər. Yəni, hər şeyi mövcud siyasi qüvvələrdən gözləməyə ehtiyac yoxdur. Biz bacardığımızı
bütün siyasi məhbuslarla bağlı eləyirik. Amma vətəndaşlar da xüsusən Mehmun kimi rəğbət bəslədikləri şəxslərə qarşı da daha həssas olmalı, aktiv olmalılar, öndə olmalılar, görünməlidir. Biz çox maraqlıyıq ki, maksimum sayda vətəndaş bu prosesə Mehmanın müdafiəsində qoşulsunlar. Yəni önümüzdə də məhkəmələr də olacaq, tədbirlər də olacaq, bağlı işlər də olacaq. Hamını bu müdafiəyə tək Mehmanın yox, bütün siyasi məhbusların müdafiəsinə aktiv qoşulmağa çağırırıq. Mən o məsələ ilə, mən də o məsələ ilə bağlı bir fikrimi deyim. Məsələn, burada şərhlərdə var ki, bəs niyə həmin adamları həbsdən çıxarmırsınız? Məsələn, qiyasla, barəmla bağlı və mehmanla bağlı çalışmalar var. Yəni, biz mən onu qeyd etmək istəyirəm ki, həmin insanların həbsdən çıxmağı iki formada ola bilər. Bu ölkədə çox ciddi, böyük narazılıqlar miting keçirilir və hökumət görür ki, həqiqətən həmin insanlarla bağlı ciddi narazılıq var və o insanları azadlığa buraxır. Və yaxud bu insanların müdafiəsi həyata keçirilir, bu insanlara beynəlxalq diqqət gəlir və o həmin beynəlxalq təşkilatlar, qurumlar görürlər ki, bu insanlar həqiqətən də siyasi məhbusdur və həmin insanlara görə hökumətə təzyiq edirlər və ondan sonra siyasi məhbuslar azadlığa çıxır. Bunun iki yolu var. Ölkə daxilində bu məsələni həll etmək üçün bizim əlimizdən gələn həmin insanların hüquq müdafiəsi ilə bağlı işlər, həmin insanların ailəsinə dəstək olmaqdır, həmin insanların özlərinə dəstək olmaqdır. Yəni, çox təəssüf ki, Azərbaycanda indi o vəziyyət deyil ki, 50 min, 100 min insan meydana hansısa siyasi məhbusla bağlı çıxsın və hökumət görsün ki, narazılıq var, həmin insanı buraxsın. Yəni, bu tək müxalifətlik nidanın üzərinə düşən məsuliyyət vəzifə deyil. Yəni, cəmiyyətdən basıdır. Yəni, gərək cəmiyyət özündə təpər tapsın, o meydanları doldursun, narazılıq qalxsın. Məsələn, Mehmanla bağlı mən bir nümunəndir. Mehmanın Facebookda 100 mindən artıq izləyici var. 300 mindən artıq Facebook səhifəsi var, amma məhkəmələrinə və Mehman birinci mətbuat konferansına ancaq elə onu şəxsən tanıyan və həmişə siyasi məhbusları müdafiə edən müxalifət, müstəqil gənclər var. Yəni, başqa heç kimi görmədik bu zorda. Yəni, ona görə də bu məsələlərin gerək cəmiyyət özündə bir məsuliyyət hiss eləsin. Cəmiyyət oyansın və öz övladlarına yəni, sahib dursun. Yəni, bunun başqa yolu yoxdur. Yəni. Paralel olaraq görürük ki, yenə deyirəm, hüquqi müdafiə, beynəlxalq təşkilatları məlumatlandırma və onlar da Azərbaycan hökumətə təzyiq edirlər. Hansısa formada bu alınır, hansısa formada bu alınmır. Və yəni, qiyasla bayramla bağlı bir xanım sual verir ki, həmin insanları müdafiə eləmirsiniz. Qiyasla bayram nidanın üzvləridir və biz onların məhkəmələrinə hamısına gedirik. Onların hüquqi müdafiəsindən və siyasi müdafiəsindən buluq. Yəni, bu axıra qədər də davam edəcəkdir. Yəni, kimsə fikirləşməsin, kəmin insanlar müdafiəsiz qalıbdır. Və yəni, məsələn, ən azı qiyasla bayramla bağlı beynəlxalq mətbuatı izləyənlər görürlər ki, onlarla bağlı tez-tez mütəmadi olaraq müxtəlif xəbərlər, məlumatlar çıxır. Bunlar işdən yaranmır. Yəni, həqiqətən həm nida özürləri, həm də ümumiyyətlə, hüquq müdafiəçiləri bu istiqamətdə çox aktiv fəaliyyət göstərirlər ki, bizim siyasi məhbuslarla bağlı beynəlxalq ictimaiyyət daxilində, yerli ictimaiyyət daxilində kifayət qədər məlumat var və məlumatlandırma onların azadlığa buraxılması üçün ən əhəmiyyətli addımlardan biridir. Yəni, demək ki, heç kim siyasi məhbusdan azadlığı üçün heç nə eləmir, bu çox yanlış olar. Təsadüf deyil ki, yəni, periodik olaraq ən azı biz görürük ki, müəyyən siyasi məhbuslar azadlığa buraxılır və bu məhbusların azadlığa buraxılması məhz bu kampaniyaların, məhz müdafiə fəaliyyətlərin nəticəsində baş verir. Artıq bir saatdan çoxdur biz, deyəsən, efirdək. Yavaş-yavaş yekunlaşdıraq. Yəni, hələ də müəyyən suallar var, amma biz həm də istəmirik ki, izləyiciləri də çox yoraq. Növbəti bu verilişin rubrikanın növbəti proqramı yaqın ki, önümüzdə olan həftələrdə elan olunacaq. Ən azı ayda iki dəfə Nida Vətəndaş Hərəkatının müxtəlif
üzvləri sizin qarşınızda ölkənin gündəmini zəbt edən məsələlərin müzakirəsi qarşınızda olacaq. Bizim səhifəmizi izləməyə davam edin və ümumiyyətlə bütün xalqımızı aktiv olmağa çağırırıq. Çox sağ olun, çox təşəkkürlər bizi dinlədiyinizə, bizə baxdığınıza görə. Təşəkkür edirəm. Çox sağ olun, dostlar.